Mən indi işə avtobusla gedib gəlirəm. Bunu da etiraf edirəm. Heç utanmıram. Həmişə ictimai nəqliyyatdan istifadə edirəm. Heç kimin kişisinin maşınına minmirəm. Bu sözləri Elgizlə İzlə verilişinin aparıcılarından biri Pərvanə Tahirqızı deyib. O, bu fikirləri proqrama evlənmək üçün müraciət edən Nüsrət adlı şəxsin evlənə bilmirəm. Qapısında bir çolpası belə olmayan qız məndən ev, maşın istəyir. Sözlərinə münasibət bildirərkən səsləndirib. Pərvanə Nüsrətə etiraz olaraq sözlərinə bunları da əlavə edib. Heç kimin ərini əlindən almamışam, alnım açıqdır. İctimai nəqliyyatla gedib, ictimai nəqliyyatla da gəlirəm. Bu, başqa məsələ. O, hamıya şamil edirdi. Azərbaycanlı FIFA referisi Əliyar Ağayev Çempionlar Liqasında tarixi oyuna çıxıb. Ona bu maçda kömək edən Zeynal Zeynalov və Akif Əmrəli də Çempionlar Liqası qarşılaşmasında meydana çıxan Azərbaycanlı layısmanlar kimi tarixə düşüblər. 37 yaşlı Zeynal Zeynalov tanınmış müğənni Ceyhun Zeynalovun qardaşıdır. Bu barədə açıqlama verən Cin öz hisslərini belə ifadə edib. Həmişə qardaşımdan mənim haqda soruşurdular, müsahibə alırdılar. İndi isə məndən qardaşım haqda soruşurlar. Bu çox qürur verici hissdir. Düzünü deyim, futboldan çox-çox uzaq adamam. Dünən ilk dəfə idi ki, qardaşıma görə futbol maçına baxırdım. Zeynalov əlavə edib ki, ailədə bir bacı, iki qardaşdılar. Qeyd edək ki, FIFA referi köməkçisi Zeynal Zeynalov 25 yanvar 1985-ci ildə Bakı şəhərində anadan olub. 2003-2007-ci illərdə Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasında təhsil alıb. 2006-cı ildən hakimlik fəaliyyətinə başlayıb. 2009-cu ildən Premier Liqa oyunlarında köməkçi hakim kimi fəaliyyət göstərib. 2011-ci ildən FIFA dərəcəli layısmandır. Hazırda 270 nömrəli məktəbdə fiziki tərbiyə müəllimidir.